Artıq 40 gündür davam edən ABŞ-İsrail-İran müharibəsində yeni iddialar səslənməyə başlayıb. Reuters agentliyi yazır ki, İran və ABŞ əvvəlcə atəşkəs elan edəcək, ardınca isə yekun razılaşma imzalanacaq. Tərəflər isə bu iddianı təsdiqləməyib. Müharibə isə davam edir. Tərəflər bir-birinə zərbələr endirir, bəyanatlar səsləndirir. Danışıqlarla bağlı isə hər iki tərəfin əvvəlcədən bəyan olunmuş şərtləri var. Bəs bu iddia reallaşarsa, tərəflər hansı şərtlərlə razılaşa bilər? Mövzu ilə bağlı Ümid Partiyası sədrinin müavini Tamila Qulami fikirlərini Cəbhə TV ilə bölüşüb. Reutersin verdiyi xəbərə görə əvvəl atəşkəs, sonra isə mərhələli razılaşma ssenarisi əslində klassik diplomatik modeldir və xüsusilə İran ilə ABŞ-nin münasibətlərinə nəzər salsaq, kifayət qədər real görünür. İlkin mərhələ olaraq adətən hərbi eskalasiyanın dayandırılması, yəni faktiki atəşkəs ola bilər. Bu zaman tərəflər birbaşa və ya müttəfiqlər vasitəsilə razılaşaraq qarşılıqlı hücumları dayandırır. Bu, həm regionda gərginliyi azaltmaq, həm də diplomatik danışıqlar zamanı bir vaxt əldə etmək üçün edilir. Daha sonra məhdud güzəştlər paketi ilə başlayır. Burada əsas mövzu İranın nüvə proqramı olur. Amerika Birləşmiş Ştatlarının böyük ehtimalla İranın uranı zənginləşdirilməsini aşağı salmasını, beynəlxalq nəzarəti gücləndirməsini və xüsusilə də Atom Enerji Agentliyi ilə daha yaxından və daha geniş əməkdaşlıq etməsini tələb edə bilər. İran da qarşılığında iqtisadi sanksiyaların mərhələli şəkildə ləğvini istəyəcək. Çünki bu İran üçün əsas məsələdir. Xüsusilə də neft ixracatına qoyulan məhdudiyyətlərin yumşaldılması Tehran üçün əsas prioritet məsələlərdəndir. Ardınca da regional təhlükəsizlik gəlir və Amerika Birləşmiş Ştatları ilə onun müttəfiqləri üçün İranın regiondakı proksi qüvvələri ən çox narahatlıq doğurur. Razılaşma çərçivəsində bundan imtina da tələb olunacaq. Düşünürəm ki, bu razılaşmadan çox mərhələli və şərti xarakterli ola bilər və daha çox idarə olunan gərginlik etapına keçəcək.